Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni Vəfa Şərifovanın milyonluq villası diqqət çəkib. Bir az xəbər verir ki, müğənni villasında Lent Az saytına müsahibə verib. O bir çox maraqlı məqamlara toxunub. Daha ətraflı videodan izləyən bəziləri deyirdi ki, haram puldu, amma mən körpü uşağımı evdə qoyub toylara gedmişəm, niyə görə haram olur ki?